Cəbhədə vəziyyət gərgindir. Azərbaycan şəhidlər verməkdə davam edir. Ermənistan tərəfi bir tərəfdən informasiya blokadasında saxlayır öz ordusunu. Heç bir məlumat verilmir nə qədər şəhidi var və digər tərəflərdən. Nə baş verir ümumiyyətlə? Allah bizim şəhidlərimizə rəhmət eləsin. Azərbaycanın torpaqlarını 30 ilə yaxındır işğal altına saxlayan erməni təcavüzkarları bugün Azərbaycan daxilindən qidalanan, Azərbaycanın belə deyək, xaricə satılmış bəzi rəhbərlərinin, keçmiş rəhbərlərinin qurmasıyla yenidən Azərbaycanda Dağlıq Qarabağa aid olmayan və Azərbaycanın daxilində olan rayonlara artıq hücuma keçiblər. Bunlar işğal etdiyi torpaqları unutdurmaq istəyirlər. Dağlıq Qarabağı artıq o ərazidə müharibəni tamamilə kənara çıxardılar və burada da bunlar çox düşünülmüş şəkildə istəyirlər ki, Azərbaycanın bütün regionda və digər dövlətləri də bu müharibəyə cəlb eləsinlər. Burada mən sizə deyim ki, Azərbaycan bugün bu itkilərə məruz qalmamalıdır. Düzdür, Azərbaycan ordusu çox mətnlə hal-hazırda müharibəyə girişibdir. Böyük ruh yüksəkliyi var. Ölkə prezidentinin, Ali Başkomandanın belə son vaxtlar etdiyi çıxışlar, hansı ki, ATƏT-in Minsk qrupundan dedi ki, biz axıra qədər bu danışıqları davam etdirə bilmərik, yalancı danışıqları və biz torpaqlarımızın bir qarışında Ermənistana verməyəcəyik, ermənilərə verməyəcəyik söhbətindən sonra ermənilər və ermənilərə himayədarlıq edən güclər artıq hərəkətə keçibdir. Burada mən açıq deyim ki, Azərbaycanın xarici siyasətində Azərbaycanın xaricilər naziri Elman Məmmədyarovun çox böyük xəyanəti var Azərbaycan xalqına. Və İlman Məmmədov təcili həbs edilməlidir. Bugünə qədər Azərbaycanın Dağlıq Qarabağ məsələsində rəlləməməsinin bir nömrəli günahkarıdır. Və ola bilər ki, bu satılıb ermənilərə, xarici dövlətlərinə, agentlərinə. Və bugün də Azərbaycana ikinci səfər ermənilər qorxmadan, çəkinmədən hayatçasında bu erməni dağları, erməni avantüristləri Azərbaycanın digər bölgələrinə hücum edir və bizim əsgərlərimizə o cümlədən əhaliyə hücum edirlər. Yəni, burada söhbət tək əsgərlərdən getmir, tək bizim hərbçilərimizdən getmir, dinc əhaliyə hücum edirlər və çalışırlar ki, digər bölgələri də tutsunlar. Yadıza gəlirsə, bir ay bundan öncə bunlar belə bir şaya yayırdılar ki, biz Azərbaycanda digər torpaqları da Azərbaycanda alacaq və biz bu işdə boş durası döyülük, torpaqlar bizimdir və bunları asla-asla reallaşdırmağa istəyirlər. Yəni, ermənilərin bu cür hayasızlığına qarşı Azərbaycan dövləti, Azərbaycan ordusu, cənab Ali Başkomandanımız əmir verməlidir. Biz bugün Xankəndi bombalamalıyıq və Ermənistandan Xankəndə gələn yolları kəsməliyik. Xocalı aeroportunu Büsət darmadağın etməliyik ki, bunları tam blokada şəkilində olsun və biz Ermənistanın, belə deyək, işğalçı ordusunun Xankəndində, bizim Xankənd Azərbaycanındır, Dağlıq Qarabağ Azərbaycanındır, bunlar bizim torpaqlarımızı bugün terroristlərdir, ilhaq eliflər, biz də onların başına göydən bomba yağdırmalıyıq və bunları bütün yollar bağlanmalıdır, Ermənistanla Azərbaycan arasında olan, Dağlıq Qarabağ arasında yollar bombalanıb, darmadağın edilməlidir, Xocalı aeroportu dağıdılmalıdır və erməniləri tam blokadaya alıb Dağlıq Qarabağda yerlə yeksənləməliyik. Meyitləri orada it kimi cəbərməlidir hamısı. Biz buna getməliyik. Bundan başqa yolu yoxdur. Düzdür, təbii, müsatça bu yolda ciddi işlər gedir. Azərbaycan ordusu böyük qələbələr, müsatça uğurlar əldə edir. Ordumuz böyük ruh yüksəkliyi var. O cümlədən xalqımızın arasında orduya böyük dəstək var. Bizim hal-hazırda bölgədə olan rayon təşkilatlarımıza göstəriş vermişik. Hər an sizinlə görür, bizə məlumatlar çatdırırlar və biz istəyirik ki, real məlumatlar olsun ki, ola bilər ki, Ali Başkomandana da düzgün məlumat verməsinlər, amma biz o məlumatları istəyir-istəməz təcil olaraq çatdırırıq aidiyyət orqanlara. Yəni, burada söhbət nədən gedir? Söhbət ondan gedir ki, bugün Azərbaycan ordusunun imkanı var ki, Xan kəndində qədər 5 günə, 10 günə geçsin, çıxsın və bunun qarşısı alınmamalıdır. Və biz burada heç bir dövlətin, belə deyək, tapşırığını yerinə yetirməməliyik, heç bir dövlətlə razılaşmamalıyıq. Ona görə ki, torpaq bizim işğal olunubdur. Qondarma bir rejimin, qondarma sözcüsü də belə bir bəyanat verir ki, biz erməni qardaşlarımıza dəstək verməyə hazırıq. Çox təəssüf. Yəni, görürsünüzmü, artıq burada bəllidir. Yəni, Ermənistandan gəlir. Bunlar artıq özlərinin, belə deyək, danışıqlarını itiriblər, özlərini itiriblər. Azərbaycanın güclü ordusu var. İmkanı, texnikamız, müasir texnikamız var. Biz istənilən anda İrəvana qədər gev çıxa bilərik və bunu cənab prezidentimiz də dəfələndir. Bizim burada bunu nə eləmək, bunu reallaşdırmaq lazımdır. Bugün bu fürsət düşüb əlimizə.
Bu fürsətdən maksimum istifadə eləməliyik. Bugün xalqla ordunun arasında böyük birlik var. Xalq ordunun arxasında durubdur. Ordumuzda da böyük ruh yüksəkliyi var. Yəni biz bunları eləməliyik. Amma bunu bugün elə bir vəziyyət yaranıbdır ki, Azərbaycan hakimiyyətinin daxilində vaxtı ilə Azərbaycan ordusuna, Azərbaycanın müəyyən hüquq mühafizə orqanlarına, Azərbaycan hakimiyyətinə sırılmış insanlar bugün yenə imkan vermir. Böyük provokasiyalar başlayır. Məsələn, Ramiz Mehdiyev imkan vermiş. Bu Rusiyanın agentidir. Rusiyanın 5-ci kolonun adamıdır. Bunlar hər dəqiqə çalışırlar ki, Azərbaycanda böyük həm daxili də çevriliş eləsinlər. Ona görə ki, Ramiz Mehdiyevin iç açılıb tökülür. Yılmar Məmmədyarovun özünüz bilirsiniz ki, getdi ermənilərdən qızaldı. Bu Azərbaycan dövlət təhlükəsizlik xidməti burada yoxlamalar apardı. Tutulanlar oldu. Orada gördünüz nələr çıxdı, hələ nələr də çıxacaqdı. Və bu satqınlıq vasitəsilə həm Dubayda, həm Böyük Britaniyada, həm başqa zonalarda Yılmar Məmmədyarov milyardların yiyəsidir. Yəni bunların hamısı ola bilər ki, biz bilmirik. Dağlıq Qarabağ Yılmar Məmmədyarov bəlkə də deyir verib ermənilərə öz qohumlarına. Yəni bunların hamısı bu gün təcili şəkildə bütün kommunikasiya xətlərindən, telefonlardan, bunların hər dəqiqə bunlar Ramiz Mehdiyevlə Yılmar Məmmədyarov nəzarət altına alınmalıdır. Təcili. Ona görə ki, bunlar informasiyalar ötürürlər. Yılmar Məmmədyarov ermənilər Ağcaçın adlandırırlar. Siz bunu erməni saytlarına baxın. Biz girib, mən Ermənistanda böyümüşəm, ermənicə də biləm, erməni saytlarına girib oxuyuram. Bunlar Ramiz Mehdiyevlə Yılmar Məmmədyarovun bu cür vəziyyətə gətirib salınmasını həzm edə bilmirlər. Yəni, hətta deyirlər ki, bizim qohumlarımızı niyə bunlar bugün asarlar? Yəni, biz burada, bunun da özünün böyük təsiri var. Bilirsən, nətərdir, neçə illərdir Ramiz Mehdiyev erməniləri bütün sırıyıb hamısını xarişlər nazirliyinə, özünüz görürsünüz, konsullardan nələr çıxır, özünüz görürsünüz ki, xarici səfirlərimizin əksəriyyəti ermənilər işləyir orada, daha xarişlər nazirinin özündəki vəziyyəti görürsünüz, nazirlə nazir mavinlər arasında danışmırlar, bir-birini qırırlar, danışı yoxdur, nazirlikdə rüşvət başı alıb gedir, vəzifəyə nazirləri, səfirləri pulla hamısını təyin edirlər. Yəni, özünüz görürsünüz ki, nə qədər erməni mənşəli insanlar var, hamısı xarişlər nazirində və Ramiz Mehdiyevin kurasiyasında bütün Azərbaycanın hökumət dövlət aparatına yerləşdirilir. Bunun özündə böyük təsir var. Ona görə də bugün Azərbaycan ordusu Cənab Ali Başkomandan dərhal çəkinmədən əmr verilməlidir ki, Xankəndi vurulsun. Bizim raşitimiz də var, bombamız da var, hər şeyimiz var. Bizim ordumuz güclü ordudur. Biz Xankəndi bombalamalıyıq. Aeroportu Xocalı bombalamalıyıq. Ermənistandan bizim Dağlıq Qarabağa gedən yol bağlanmalıdır, bombalanmalıdır, dağılmalıdır və ermənilər qalmalıdır blokadada və biz ondan sonra bunları bir-bir hamısını tutub başını kəsməliyik. Bunlar biz terroristlərdir. Nətər PKK-nın terroristlərini Türkiyədə görürsünüz hansı vəziyyətdə sorar. Bizdə bunlar həmin terroristlərdir. Bunlar bizim torpaqlarımızı terror yoluna ələ alıblar. 30 ildə biz elə səbir, Allah səbrimizi əlimizdən alsın. Səbir deyə də dözürük. Yəni bu baxımdan mən dediyim odur ki, biz ciddi şəkildə durmadan hücuma keçməliyik. Biz ermənilərin hansı ki çalışırlar ki, Dağlıq Qarabağ ərazisindən yayındırsınlar, gəlsinlər Tərtərdə, ya Tavuzda, Qazaxda, Ağstafada bu işləri həyata keçirsinlər. Bunlar Dağlıq Qarabağın unudulması üçün atılmış oyunlardır və biz bu oyunlara getməməliyik. Ramiz Mehdiyevin arvadı ermənidir. Yılmar Məmmədyov da oğluna erməni aldı. Hamısı bir-birindən bağlıdırlar. Yəni bunlar bu xəttdəşə salırlar. Görürsünüz ki, Azərbaycan daxilində bu saatca separatçı qüvvələrlə Azərbaycanın bu özünü ana müxalifət adlandıran, baba müxalifət adlandıran fürsətə çalışırlar ki, Azərbaycanda qarşı salsınlar. Özünüz görürsünüz, bizim hamımız bu Bakıda yaşayırıq, amma indi bunlar gedib başqa. Amma biz bunlara da nəzərə almadan birləşməliyik, Ali Başkomandanın əmrinə tabi olub, hamımız bugün Dağlıq Qarabağa hücum eləməliyik, Xankəndində oturmalıyıq, paylarımızı Xankəndə çalışmalıyıq. Azərbaycan daxilində, Azərbaycan daxilində informasiya bir mühitində bir sıra dezinformasiyalar var. Bunu Ramiz Mehdiyevlə bağlamaq olarmı? 100% yox, 500%. Məsələn, mən sizə bir dənə fakt göstərəcəm. Mən Xural qəzetində 2010-cu ilin 20-ci noyabrında böyük bir müsahibə vermişəm. Bu Xural qəzeti, bu müsahibə. Mən burada yazmışam, bugün nə olacaq, onları burada demişəm. Ramiz Mehdiyevin çox troll komandası və məktubatı Azərbaycanda böyük provokasiyalar. Bax, həmin bugünkü anların hamısını mən 10 ilə bundan qabaq öz fikirlərimi, Ramiz Mehdiyevin hansı oyunları görür və bizi nəyə təhrik edir, hamısını burada yazmışam. Mən bunu çatdırmışam, mən yuxarı orqanlara çatdırmışam ki, mən 2010-cu ildən bunları demişəm. Bugün Ramiz Mehdiyevin yaratdığı bu media qrupları, istər xaricdə, istər daxildə, məsələn, Avropadan, Qərbdən internet telekanallarını kim maliyyələşdirir Ramiz Mehdiyev? Kim dövlət başçısının ünvanına söhüş söhüdür Ramiz Mehdiyev? Yılmar Məmmədyarov. Bunun hamısı asırdır. Ramiz Mehdiyevin böyük bir seti var. Məsələn, Ramiz Mehdiyev, siz təsəvvür edin, bir dəfə
Moskvadan başqa ikinci bir Avropa dövlətinə, Qərb dövlətinə səfər eləmir. Ona görə ki, hamısı bunun ağalarının hamısı oturub orada. Bu ham ermənilərlə qohumluqdur. Ermənilərlə dostluq elifdir. Ermənilərə xidmət elifdir və Azərbaycanda Heydər Əliyevin Azərbaycanda hakimiyyətinə gəlməsinə qarşı bu çıxış elifdir. O vaxtı çox bir şərəfsiz fikirlər işlədirdi. Məsələn biz o vaxtı bu işlərə başlayanda bizə çağırıb dedi ki, siz siyasi bir üzr istəyirəm, başqa şey adlandırırdı. İlham Əliyevin hakimiyyətinə gəlməsinin qarşısını alırdı bu. Bu imkan verir, bu deyirdi mən olacağam. Mən prezident olacağam. Bu arzu ilə yaşayırdı və bu ermənilər də buna həmişə arxa olubdur. Bunun bütün varı dövləti Büyük Seyvan gölünün qırağındadır, Göysə gölünün qırağındadır. Və mən düşünürəm ki, Ramiz Meliyev pusatca nə qədər təxribatlar var başında bu dayanıbdır. Onun komandası dayanıbdır. Onun hakimiyyətdə olan təyin etdiyi deputatlar dayanıbdır. Üzə bir söz deyirlər, arxada başqa işlər görürlər. Onun bugün hakimiyyətdə olan, prezident aparatında olan bəzi şöbə müdürləridir. Çox böyük təxribatla məşğuldurlar. Hakimiyyət nə qədər mediyaya sırdığı media qrupları var. Görürsün, nə qədər qeyri-ciddi informasiyalar yayırlar. Ermənilər yaymadığı informasiyasını bunun ətrafı yayır. Ermənilər yaymadığı informasiyaları bunun Kərimovalının troll dəstələri yayır. Yəni, bunların hamısını biz nəzər almalıyıq. Və yaxud da ki, bugün görürsünüz, Vaşinqtondan oturub Azərbaycanın ünvanı Həsənov Cəmil nələr deyir orada. Və orada Ramiz Mehdiyev müdafiə edir. Orada Elmar Məmmədyarovun müdafiə edir. Deməli, nədir burada? Deyir, xoruzun quyruğu görünür. Burada gəlib hamısı ortaya çıxır. Ona görə də sizin o verdiyiniz sual çox haqlı sualdır. Mən düşünürəm ki, bunun 100% pusatca Ramiz Mehdiyevin özü və komandası Azərbaycanda qan tökməyə hazırdır belə ki, bu həzm eləyənmir. Bu istəyir ki, elə bu fikirləşir ki, öləndə dost oldu ölməlidir. Ona görə düşünürəm ki, qəti addımlar atılmalıdır. Heç kimə heç bir şey bağışlamamalıyıq. Və bunların da Ramiz Mehdiyevin də qohumlarını, erməni qohumlarını, Yelmar Məmmədov erməni qohumlarını, biz hamısının başını Qarabağda kəsməliyik. Bunun ikinci bir yolu yoxdur. Bəs beynəlxalq təzyiq, pandemiya dövründə beynəlxalq təzyiq olarsa Azərbaycan tərəfindən etməlidir? Heç bir təzyiq olmalıdır ki, biz terroristlərdən torpaqlarımız azad edir. Biz Türkiyə nümunəsini götürməliyik, Erdoğan cəsarətindən biz bəhrələnməliyik. Amerikada dedi ki, filan yerə girmə, Rusiyada dedi filan yerə girmə. Nə oldu? Girdi terroristlərdən təmizlədi və dedi ki, mən buyam. Biz də bunu ortaya qoymalıyıq. Kimdir? Mənə gəlib kimsə deməli, sən torpaqlarını ver ermənilərə bağışla. Bu mümkün deyil və buna da getməməliyik. Məsələn, bir gün Amerika Birləşmiş Ştatları erməniləri qınadı. Bu çox alqışlanan haldır. Məsələn, Ukrayna bizim tərəfimizdədir. Türkiyə bizim qardaşlarımız pusatacaq ayaq üstədir ki, nə kömək lazımdır biz hazırıq. Biz təcili Türkiyə ilə hərbi müqavilə imzalamalıyıq. Və Türkiyə biz dövlət bir qardaş kimi millətik. Biz onlardan istifadə edib biz torpaqlarımızı terroristdən azad edəmirik. Biz nə deyirik? Axı biz nəsə torpaq iddiasında deyirik. Biz deyirik ki, torpağımdan çıx. Azad elə, terroristləri çək. Orada da Dağlıq Qarabağda da ermənilər əgər bizi qəbul edirsə, Xankəndindəki olan ermənilər, oradakı yaşayan ermənilər. Biz ona razıyıq. Biz tolerant bir dövlətik, humanist bir dövlətik, demokratik bir dövlətik. Yoxsa ki, biz gedək, o ATƏT Minsk qrupunun o üç dənə müşkətörü alqaşını ağzına oturub durmalıyıq. Fransa Azərbaycanın əleyhinədir, Türkiyənin əleyhinədir. Rusiya, Dağlıq Qarabağ onları işğal edibdir. Qaldı Amerika, Amerikanın da münasibəti Azərbaycana bəlli. Bu üç dövlətdən biz nə ummalıyıq? Ona görə 30 ildir bu üç dövlət bizim başımızın altında yastıq qoydu. Biz BMT-nin 4 dənə qətnaməsi var. Biz torpaqlarımızı işğaldan azad eləməliyik və heç kimin sözünə baxmamalıyıq. Torpaq mənimdir, dağıdıram. Yaxşı bir mövzuya toxundunuz ATƏT-in Minsk qrupu məsələsinə. Bu Minsk qrupu heç bir nə Fələstində var, nə İsraildə var, nə Krımda yaradılmıyor, nə Abxaziyada yaradılmıyor. Niyə məhz Azərbaycan və bu Minsk qrupunun hansı bir faydası varmı? Yoxdursa da niyə imtina olunmur? Məhz ona görə mən gəlirəm. Bu Minsk qrupunu yaratdılar ki, bizim başımızı qalsınlar. Biz nətər ki, məsələn, arxeyn olur ki, evdə ailəsi ki, axşam oğlum gələndə mənə evdə çörək alıb gətirəcək. Almırsan evdə. Biz də neçə illərdə, 30 ildir, 25 ildir başımızın altında yastıq qoyublar ki, ATƏT-in Minsk qrupu gəlir, sənin torpaqlarını bu işğalçılarına azacaq. Əksinə, onlar da Dağlıq Qarabağda məskunlaşmanı çoxaltdılar. Dağlıq Qarabağda yeni kommunikasiya xətlərinin açılışına yardım edirlər. Niyə ATƏT-in Minsk qrupu demir ki, Dağlıq Qarabağ, sən Kəlbəcərdə nə ehtiyin olubdur, gidib orada yol çəkirsən? Niyə sən gedib Şuşada, yenidən Şuşanı paytaxt edirsən? Niyə demir ki, o Paşinyan erməni o küçə dığasına, demir ki, o ədəbsiz, belə vicdanı insana da oxşamır, meymuna oxşayan Ermənistanın o baş naziri, Ermənistanda bir vəziyyət görürsünüz, vəziyyətdən yayındırmaqdan ötəri artıq gətdi müharibəyə çıxardır ki, qoy diqqət bunun o fərhsizliyinlə, onun o vaxt ilə verdiyi vədd, küsələrdə verdiyi vəddlər heç bir yerə yetirmir. Niyə ona demirlər ki, sənin nə ehtiyin azıb şeydə, Şuşada, necə Şuşada sən parad keçirsən? Yəni bunu ATƏT-in Minsk qrupu, siz dediyiniz bu üç dövlətin normal bizə münasibəti, bunların belə deyək, yanaşması real olsaydı, həqiqət olsaydı, əlbəttə ki, gəlib vəziyyət bu yerə çatmazdı.